2 sütkiyə gediləsi yolu biz 5 sütkiyə gedirik. Həm köhnə avtobus idi, həm narahat idi. Ona görə həqiqətən də 56 nəfər, məsələn, təxminən 45 nəfərli avtobusa 56 nəfər adam yetişdi. Ona görə də həm də maşın tez-tez xarab olurdu, ona görə cəmaat çox idi. Yəni 2 sütkiyə gediləsi yolu biz 5 sütkiyə gedirik. Ona görə cəmaat çox əziyyət çəkdi, ayaqları şişdi falan oldu. Yəni cəmaat narazı oldu. Əsas şirkətdən biz ona görə narazıq ki, yəni ucuz avtobus tuturlar, cəmaatı yola salırlar, amma fikirləşmirlər ki, bu 6-7 min kilometr yol gedəcək maşın. Ona gərək saz maşın ola, rahat maşın ola ki, cəvarlar da incimir. Yəni bu məsələni də nəzərə çatdırmaq lazım. Bəli. Yəni əsas narazıçılığımız ona bir də ki, yəni oteldəki 2 gün, 2 gecə gecələdik. Otelin pulunu şirkət ödəməli idi, çünki biz hamısı pulumuzu ödəmişdik, istənilən məbləği. Və həmin 2 gündən sonra bizi ki, oteldən çıxartdılar, pasportlarımızı vermədilər. Bizi əsas narahat edən bu məsələ oldu. Çünki bizdən başqa da gördük ki, 6-7 qrup hamısı qalıb. Nə avtobusları var, nə də otellərinə pul ödənməmişdi. Pasportlarını ala bilmədilər ki, qayıdıb heç olmasa öz pulları ilə də olsa qayıdıb gələ bilsinlər. Amma biz məsələn elədik ki, axsaqqallıq elədik, cəmaatdan pul yığdıq, hərənin gücü çatan 20-30 dollar, 100 dollar, 50 dollar ki, otelin borcunu ödədik və pasportlarımızı götürdük özümüz. Ondan sonra biz düzəldik Azərbaycana tərəf qayıtmağa. Biz hələ tələbimiz elə oldu ki, biz mətbuata demişik, orada Kərbəlada dolanda zəng eləmiş Azərbaycanın bəzi təşkilatlarına xəbər vermiş ki, vəziyyət bu cürdür. İndi görək nə tədbir görəcəklər, biz də dövlətdən güdürük ki, nəsə tədbir görəcəklər. Mən Yusuf Otağı, Kamiloğlu, neçə illər İmam Hüseyin əleyhissalam 1437 il bundan qabaq olmuş Kərbəla hadisələrinə xüsusi bir müqəddəs bir inamla getdim. Və belə bir inam yaramışdı məndə, doğrudan ki, Azərbaycan məmurlarının Kərbəla zəvvarları, vabşi o dini müqəddəs aynər salınan ziyarətkarlarına haram əllər uzanmaz. Lakin çox təəssüflər olsun ki, bu yolda da Azərbaycan məmurlarının iştahası o qədər haramla öyrəşiblər ki, hətta buradan pul qazanmaq istədilər. Və biz çox elə bir otelə yerləşdirdik ki, o oteldə 3 nəfər əvəzində 5 nəfər adam hətta məcbur olduq yerdə döşək salıb yatırdıq, çox əziyyətlə. Və məlum oldu ki, Mirzə adlı bir şəxs sahibkar, Əvvəlcədən Hicaz şirkəti olmuş, dinişlər tərəfindən müqavilə əsasında işləmişdir. Lakin yeni dinişlər idarəsinin, bu qurumun rəhbərliyi gələndən sonra onun heç bir müqaviləsi olmadan saxta bir sarvan diplom adı ilə, yəni Kərbəlaya gedənlərə diplom adı, yəni yazılır ki, orada hardasa 2016-cı ildə mən Kərbəlada olmuş şablon bir şablon bir saxta sənəd verilmişdir və heç bir müqavilə əsası olmadan bizdən pul yığılmış dövlət büdcəsində oğurluq edilmişdir. Yəni dövlət büdcəsinə ədaxil olunacaqsan. Lakin buna baxmayaraq biz çox çətinlə saat 12-də ayın neçəsindəsə 12-də bizi oteldən xaric elədilər və bizim pasportlar verilmədi. Dedilər ki, Azərbaycan siz tərəfdən olan sahibkar Mirzəcan mənim otelin 2100 manatını ödəməmişdir. Ona görə də biz arvad uşaq içində olmağa saat 12-dən gecə saat 9-acan demək olar ki, Kərbəlada, çöldə, soyuq havada çox əziyyətlə gözlədi və hər dəqiqədə onunla Bakıya bizim qrup rəhbəri Vidadi hər dəqiqə zəng vururdu. O deyirdi ki, yarım saata mən qohumlardan, kimlərdənsə 100 manat, 200 manat pul yığıb ödəyəcəm pulunuzu. Və beləliklə saat 9-a kimi biz küçələrdə soyuqdan əsirdik. 9-da artıq o 9-un yarısında o. Son dəfə söz verdi, 9-da o pulu keçirəcəm. Lakin 9-da telefonu bağladı və məlum oldu ki, Mirzə adlı bir şəxs sahibkar, əvvəlcədən Hicaz şirkəti olmuş, dinişlər tərəfindən müqavilə əsasında işləmişdir. Lakin yeni dinişlər idarəsinin, bu qurumun rəhbərliyi gələndən sonra onunla heç bir müqaviləsi olmadan saxta bir sarvan diplom adı ilə, yəni Kərbəlaya gedənlərə diplom adı, yəni yazılır ki, orada hardasa 2016-cı ildə mən Kərbəlada olmuş şablon bir şablon bir saxta sənəd verilmişdir və heç bir müqavilə əsası olmadan bizdən pul yığılmış
dövlət büdcəsində uğurlu edilmişdi. Yəni dövlət büdcəsinə daxil olunacaqsan. Hə. Lakin buna baxmayaraq biz çox çətinlik saat 12-də ayın neçəsindəsə 12-də bizi oteldən xaric elədilər və bizim pasportlar verilmədi. Dedilər ki, Azərbaycan siz tərəfdən olan sahibkar Mirzəcan mənim otelin 2100 manatını ödəməmişdir. Ona görə də biz arvad uşaq içində olmalı saat 12-dən gecə saat 9-a can demək olar ki, Kərbalada, çöldə, soyuq havada çox əziyyətlə gözlədi və hər dəqiqədə onunla Bakıya bizim qrup rəhbəri Vidadi hər dəqiqə zəng vururdu. O deyirdi ki, yarım saata mən qohumlardan, kimlərdənsə 100 manat, 200 manat pul yığıb ödəyəcəm pulunuzu. Və beləliklə saat 9-a kimi biz küçələrdə soyuqdan əsirdik. 9-da artıq o 9-un yarısında o. Son dəfə söz verdi, 9-da o pulu keçirəcəm. Lakin 9-da telefonu bağladı və onunla tamamilə əlaqələrini kəsirdi. Və biz məcbur olduq, artıq ziyarətin axır günləri idi ki, deyən, cimimizdə pul da tükənmişdi. Lakin biz küçədə qalmamaq üçün, demək olar ki, 19 qadında heç bir pul qalmamışdı. Yəni. Kişilər kimin nə isə var idi, deməli biz 1500-i topladıq. Və getdik, onlar da bizə bir müsəlman kimi hörmət elədilər, 2100-dən 1500-ünü ödədik və bizi arvad uşağa görə, elə belə də, arvad uşağa görə bizim pasportlarımızı verdilər. Və ona görə biz xahiş edirik ki, növbəti ildə, gələn ildə Azərbaycan bu işlə məşğul olan hüquqi idarələri, bu işlə məşğul olan şirkətlərlə məşğul olan bu idarələr bunlara çox diqqətlə yanaşsınlar və növbəti ilə gedən zəvvarlar belə aldanmasın. Biz də xahiş edirik ki, bizim haqqımızı həmin Mirzəcan adlı şəxs hüquqi yolla, hər hansı bir yolla qaytarmağa məcbur edilsin.